Kürdəmirdə heyva yığımına başlanılıb. Bu il rayondakı bağlardan 2000 ton məhsul əldə olunması gözlənilir. Bu çəkdər 5-50 sot yerdir. Yaxşı sotdur, heyvadır. Göyçay sortundandır. Göyçayın ağacları göyçədən gətirib əkmişik. Məhsuldarlıq yaxşıdır, çox yaxşıdır. Elə sahədən də satırıq, alıcılar gəlib buradan götürürlər. Kürdəmirin Karar kənd sakini Muğay Vəliyev deyir ki, məhsulun 1 kiloqramı 50-60 qəpiyə, hətta keyfiyyətindən asılı olaraq 1 manata da təklif olunur. Bir ağacıdan isə 300-400 kiloqram məhsul yığılır. Heyva rayonunun daha çox Yenikənd, Atakişili, Xırdapay, Kərrar Qağacılı, Topal Həsənli, Dəyirmanlı, Mürtülü və digər kəndlərində becərilir. Kürdəmirdən olan bağbanlar heyvanın Məcdəmi, Bəhram, Cardam, Kamil, Əppək, Armudu, İyli, Almalı, Bardaq və digər növlərini yetişdirirlər. Təsərrüfatçı bildirir ki, məhsuldarlığın yaxşı olması üçün bağlarda dərmanlama işləri də aparılıb. Əvvəl azot vermişik, yaxşı meyvə yaxşı olsun, yeşək olsun. Sonra da çox xarab olmamaq üçün qurda qarşı dərmanlar var, onları veririk. Bağlardan toplanan heyva əsasən daxili bazarda satılacaq. Qeyd edək ki, məhsuldarlığın bu il gözlənilən səviyyədə olması təsərrüfatçıları da həvəsləndirib. Əlavə olaraq 3-4 hektar sahədə heyva bağının salınması planlaşdırılır. Hazırda rayon ərazisində heyva bağlarının sahəsi 130 hektara çatır. Elmir Həsənov, Aqil Əsədov, Kürdəmir.